Uşaqlar, sizə maraqlı əhvalat danışım. Bəlkə də nağıldır, bəlkə də doğru. Bizim nağıllarımız necə başlayır? Biri vardı, biri yox. Yox, yox, mən bu dəfə belə başlamayacağım. Bir gün bir kəndli baba gedirdi meşəyə odun yığmağa. Kömür edirdi ona toplan, qaçırdı yanında yaman. Odunu yığıb evə aparanda əlcəyi düşüb qalır orada. Bu da babanın əlcəyi. Elə həmin an balaca boz siçan əlcəyi görüb deyir: "Mənəm, bir qaçan siçan. Axır baxdım seni, xəyal etdiyim məni. Çox gözəlsən." Qaçıb girir əlcəyin içinə. Keçdi xeyli bir zaman, yaşadı orada siçan. Nə dağdan, nə də çaydan səs gəldi kol arasından. Kimdi gələn ay uşaqlar? Mənəm, qor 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 bağa, özün özümə ağa. Kim yaşayır burada? Mənəm, biz qaçan siçan. Olar sənlə qalam. Olar, sənlə gəl bir yerdə yaşayaq. Dostlarımız çoxaldı, əlcəkdə yer azaldı. Qurbağa da gəldi girdi bu əlcəyin içinə. İndi siçanla qurbağa bu əlcəkdə yaşamağa başladılar. Ötdü xeyli bir zaman, buradan qaçırdı dovşan. Əlcəyi görüb durdu, laf astaca soruşdu: "Kimdə əlcəkdə yaşayan? Mənəm, tiz qaçan siçan. Mənəm, qur qur qurbağa. Mən də dolaşan ağ dovşan. Ola sizinlə qalan." "Olar, olar." Dostlarımız çoxaldı, əlcəkdə yer azaldı. İndi onlar üç oldular. Dovşan da gəldi girdi bu əlcəyin içinə. Kimdi gələn ay uşaqlar? Tüklü hiləgər tülkü keçəndə evi gördü. "Kimdir burada yaşayan?" "Mənəm, tiz qaçan siçan." "Mənəm, qur qur qurbağa." "Mən də dolaşan ağ dovşan." "Mən də gəldim sizin evə, yer tapılar." "Orda mənə." Dostlarımız çoxaldı, əlcəkdə yer azaldı. Geldin canavar, ay canavar, yırtıcı boz canavar. Altı qara canavaram, kim də desən yaşayaram. Biraz yer var, sən də gəl qal. Geldim. Dostlarımız çoxaldı, əlcəkdə yer azaldı. Bu əlcəkdə yaşadılar dostcasına neçə heyvan. Ötdü xeyli bir zaman. Uşaqlar, tapın görək hansı heyvan. Bu heyvanın adı qaban. "Qaban, özümə yem axtaram." O soruşdu: "Bu evdə kimdir qaban?" "Mənəm, tiz qaçan siçan." "Mənəm, qur qur qurbağa." "Mən də dolaşan ağ dovşan." "İpək tüklü tülküyəm." "Ağzı qara canavara." "Mən də yem axtaran qaban. Olar sizinə qalan." "Yaxşı. Gəlsin,
Qaban sığdı bu əlcəyə, əlcək başladı böyüməyə. Dostlarımız çoxaldı, əlcək deyil, azaldı. Uşaqlar, meşəyə səs yayıldı. Əlcək evdir, qalır hamı. Eşidəndə bunu ayı durub gəldi ona sarı. Dedi. Kimdir bu evdə yaşayan? Mənim, mənim tez qaçan sıçan. Mənim qurbağa. Mənim ipəkli tülküyəm. Ağzı qara canavara. Mən də yem axtaran qaban. Yığışma söz məndən xəbərsiz. Dostum musuz yamancasız. Mən donquldanan ayıyam. Dost olmağa da razıyam. Yer verin mən də gəlim. Orada mənim də var yerim. Ayı girdi əlcəyə. Saldı yaman hayhəşi. Əlcək şişib cırıldı. Qonaqları dağıldı. Evimiz yıxıldı. Elə həmin an kəndli baba çıxdı əlcəyi axtarmağa. Gəldi tapdı əlcəyi, döndü evinə geri. Bu da bizim nağılımızın sonu. Gələn görüşlərə dək uşaqlar. Sağ olun.